etmezdi. Tamamen yalan danışırsınız. Tamamen Rus şovinizme hizmet edirsiniz. Tamamen Rus istilatçıları hak kazandırırsınız. Vaktiyle Respublikaçı alternatif olmuş bu adam sanki Rusya'nın ruporu kimi çıxış edir. Azerbaycan'ın yok. Həqiqət odur ki, Ağa Məhməd Şah Qacar, Nadir Şah Əşşar suiqəst nəticəsində qətli yetirilmişdir. Ağa Məhməd Şah Qacar Şuşada qətli yetirilmişdir. Kürəkçay müqaviləsi imzalamasına görə qətli yetirilmişdir. Çünki Ağa Məhməd Şah Qacar Çar İmperiyasına qarşı döyüşmək istəyirdi. Azərbaycanı ona görə birləşdirmək istəyirdi. Ona görə Şuşaya fəth eləmək istəyirdi. Çünki Şuşa da Qarabağ xanlığının paytaxtı idi. Xankəndi də elə. Lakin Pənahəli xan Çar Rusiyası ilə separatçı danışıqlara girərək o məliklərlə həmin o Alban məliklərini bir yerdə toplayaraq Çar Rusiyasına müqavilə imzaladı. Bu xəyanətdir. Kürəkçay müqaviləsi xəyanət müqaviləsidir. Azərbaycanın bölünməsini hazırlayan müqavilədir. Və bu müqaviləni imzalayan Pənahəli xan hələ də qəhrəman kimi sırınır cəmiyyətə. Sovetlər dövründə Molla Pənahəli Vaqif məqbərəsi qoyulub. Molla Pənahəli Vaqif kim olub? Qarabağ xanının vəkili olub. Şair olub, saray şairi olub. Qarabağ xanlığının saray şairi olub. Amma bilirsiniz ki, Səməd Vurğun da Molla Pənahəli Vaqifə məhdiyələr deyirdi. Niyə məhdiyələr deyirdi? Niyə Rəsulzadəyə təhqir edirdi? Çünki Molla Pənahəli Vaqif Rusiya elitasının etkisi altında olub. Və ona görə də Molla Pənahəli Vaqifin məqbərəsi üzərində Sovet dövründə, Sovet nəsli Molla Pənahəli Vaqifi xalq şairi hesab edirdi. Amma Hüseyin Caviti, Əhməd Cavadı, Mikail Müşfiqi repressiya eləyənlər, Çingiz Yıldırımı repressiya eləyənlər, xalq cümhuriyyətinin qurucularını güllələyən insanlar fərqində deyirlər ki, onlar xalq düşməni deyildilər. Onlar xalqını sevən insanlar idi. Xalqın istiqlaliyyətini əlindən almış bir dövlətin başqa nəyə qalacaqdı ki? Amma Ulu Öndərimiz Heydər Əliyev zamanında Ermənistan ərazisində Aşıq Ələsgərin 150 ilini qeyd elədi. 66-69-cu illərdə xüsusi xidmət orqanlarında olarkən Qarabağda Azərbaycanları qovunmaq cəhdi ediləndə bunun qarşısını alan şəxsiyyət olub. Və maraqlı burasındadır ki, 70-ci illərdə Azərbaycanda pantürkizm Əbülfəz Elçibəy rəhbərliyi altında Qarı Əliyeva, Aida Manquliyeva, İsa Muğanna, Bəxtiyar Vahabzadə, Xəlilizə Ulutürk ortaya çıxanda Babək filmi çəkildi. Ənvər Məmmədxanın ssenarisi əsasında. Nəsimi filmi çəkildi. Üzeyir Hacıbəyev filmi çəkildi. Cavid Ömrü filmi çəkildi. Müstəqillikdən sonra. Qadağanlara baxmayaraq Azərbaycanda Nizaminin yubileyi keçirildi. Füzulinin yubileyi keçirildi. Necə Ulu Öndər Heydər Əliyevə böhtan ata bilərsiniz? 40 il ölkənin müstəqilliyini, istiqlaliyyətini Sovetlər dövründə bütün respublikalarda tanıtdı Azərbaycanı. Və ona görə də o SSRİ siyasi büroya gəldi. Rusiyanın ondan qorxusu oydu ki, Heydər Əliyev əgər hakimiyyətə gəlsəydi, yəni prezident olsaydı SSRİ-nin, bütün respublikalarını istiqlaliyyətinə qovuşduracaq, federasiyaya çevirəcəkdi, Amerika Birləşmiş Ştatlarına çevirəcəkdi. Məhz bundan qorxdular. Mən ona görə də hesab edirəm ki, hətta bizim fəlsəfəmizdə gördüyünüz kimi biz Asif Atanın tezislərinin əsasında bizim çox möhtəşəm bir insani düzən modeli var. Bu bizim milli dəyərlərimizdir, bizim kökümüzdür, bizim törəmizdir. Sual verirəm, bizim törəmizi kim məhv eləyib? Mədəniyyətimizi kim məhv eləmək istəyib? Rus, Fars və İngiliz şovinizmi? İngilis milliyyətçiliyi. Bugün Azərbaycan məktəblərində liberalizm və kommunizm təbliğ olunur. SSRİ nəsli kommunizmi
Yeni nesil ise liberalizm sırıyırlar. Azerbaycan'da etatizm təbliğ olunmur. Biz Milli Fədali Hərəkatı olarak yarandığımız gündən etatizmi təbliğ etmişik. Və təlimlərimizə də bunu təbliğ eləmişik. Milli dəyərləri bugün həmin o komünizmdən dən vuranlar, Karl Marx'dan dən vuranlar yalnız bizə nəyi sırıyırlar? Əsarəti, müstəmləkəçiliyi sırıyırlar. Liberalizmdən dən vuranlar bizə İngiliz imperializmini, Amerika kapitalizmi sırıyırlar. Biz bunları qəti şəkildə rədd edirik. Biz bu cür fədailiyi qəbul eləmirik. Biz Azərbaycan xalqının milli dəyərlərinə köklənən dəyərləri qəbul edirik. Bizim bütün təlimlərdə bizim milli dəyərlərimiz, bizim sazımız, muğamımız, folklorumuz, şifahi xalq ədəbiyyatımız, bizim mədəniyyətimizlə ayaqda qalmışıq. Amma təəssüflər olsun ki, gənc nəsli beyinlərini yuyublar, manqurt eləyiblər. Hər yerdə qərb təbliğatını aparırlar. Hər yerdə İslam ümmətçiliyinin təbliğatını aparırlar. Semitizm təbliğ olunur cəmiyyətə. Bunu yığışdıraq, buna son qoyaq. Azərbaycanda ideoloji boşluq var. İdeoloji boşluqdan kimlər istifadə edir? Anarxistlər, radikallar və ekstremistlər istifadə edirlər. Biz deyirik ki, Azərbaycanda intellektual ortam olmalıdır. Və bu mənada Məhəmməd Əmir Rəsulzadənin ideoloji baxışını bugün düzgün təqdim eləmirlər. Əsli ideoloji baxışı nə idi? Ümmətçilik, dövlətçilik və millətçilik. Əbülfəz Elçibən ideologiyası nə idi? Dövlətçilik, millətçilik və bütövlük. Heydər Əliyev nə deyirdi? Millətçilik, dövlətçilik, bütövlük və bəşərilik. Heydər Əliyev bəşəriləşmənin tərəfdarı idi. Bugün Heydər Əliyevdən danışan insanlar niyə Asif Atacılığı təbliğ eləmirlər? Niyə Asif Atanın ideyasını təbliğ eləmirlər? Axı Heydər Əliyev də Asif Atacı idi. Heydər Əliyevin fəaliyyəti də Asif Atacılığı idi. Bugün bəzi Asif Ata ocağında olan insanlar Heydər Əliyevi tarixdən silmək istəyirlər. Tarixi silib başqa adamların adını yazmaq istəyirlər. Bu yol verilməz bir haldır. Bizim ideoloji xəttimiz bəllidir. Biz dövlətçilik xəttini yürüdürük. Dövlətçilik xətti istiqamətində fəaliyyət göstəririk. Kim ki dövlətçilik xəttini yürütməyəcək, biz onlardan olmayacaq. Biz onları təşkilatımızda görməyəcək. Bizim fəaliyyətimiz bəllidir. Və ona görə də, əziz dostlar, ideoloji boşluğun içində yer alan insanlar bu tarix şəxsiyyətləri öyrətmək istəmirlər. Mənim üçün bütün Azərbaycan yolun yolçuları olan Rəsulzadə, Elçi bəy, Heydər Əliyevin fədailəri olaraq biz istəyirik ki, biz medianın, Səfəvilərin, Əfşarların, Qacarların varisi olaraq biz yeni bir dövlət quraq. 21 Azər hərəkatı Azadistan ona görə süqut etdi ki, prezident üsullü dairəsi var idi. Parlamentarizm yox sayıldı. Və ən əsası, xarici müdaxilə nəticəsində dağıldı. İstər xiyabani, istər pişəvəri hərəkatı. Biz deyirik ki, göy günəllər, siz mövcud olan Azərbaycan dövlətinin parçasısınız. Bütün dünyada yaşayan Azərbaycanlılar, dəmir qapı dərbəndlilər, borçalılar, İravan türkləri, bu sizin dövlətdir, bu bayrağınız da sizindir. Başqa bir bayraq yaratmağa ehtiyacı yoxdur. Bizim 1918-ci ildən bu yana dövlətçiliyimiz var. Bu dövlətçiliyi qoruyub saxlamalıyıq. İstiqlaliyyətimizi qorumalıyıq. Müstəqilliyimizi qorumalıyıq. Bugün İlham Əliyevi müdafiə edənlər hökumətçi deyirlər, hakimiyyətçi deyirlər. Bugün Rəsulzadəni müdafiə edənlər müxalifətçi deyirlər. Elçi bəy müdafiə edənlər radikalçı deyirlər. Yığışdıraq bu təbliğatı. Yığışdıraq bu cür təbliğatı. Yığışdıraq bu cür dialektikanı. Dövlətimizin taliyyə həll olunduğu bir dönəmdə yığışdıraq Elçi bəy Heydər Əliyev davasını. Bir-birimizə xəyanətkar deməyək.
Birləşək.